Almanya'da ana 5 uşağını öldürüp. Arxazın Bild nəşrinə istinadən verdiği xəbərə görə hadisə Solingen şəhərində baş verib. Polisin verdiği məlumata görə öldürülən uşaqların nənəsi polisə müraciət edərək 27 yaşlı qızının 5 uşağını öldürdüyünü və 1 uşağı ilə evdən çıxdığını söyləyib. Polisin məlumatına görə 27 yaşlı qadın Düsseldorf şəhərində özünü qatarın altına ataraq intihar etmək istəyib. Qadının özü ilə apardığı 11 yaşlı digər uşaq isə heç bir xəsarət almayıb. Hadisə ilə bağlı polis tərəfindən araşdırma başlayıb. Qətlin niyə və necə baş verməsi məlum deyil.